Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun üzərinə həbs qoyulmuş əmlaklarının tam siyahısı məlum olub. Təqsirləndirilən şəxsə məxsus bir neçə milyonluq manat dəyərində daşınmaz əmlakın üzərinə həbs qoyulub. Bunlar Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospekti ev 13V mənzil 38, Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospekti 7A mənzil 3, Bakı şəhəri Səbail rayonu Azadlıq prospekti 5 ünvanda yerləşən qeyri yaşayış sahəsi, Bakı şəhəri Yasamal rayonu Mirzə İbrahimov küçəsi 422 məhəllə ev 53 mənzil 18, Bakı şəhəri Nərmanov rayonu Oqtay Kərimov küçəsi ev 69 və 71, Bakı şəhəri Nərmanov rayonu Məmməd Araz küçəsi ev 51, Bakı şəhəri Binəqədi rayonu 6-cı mikrorayon qərb hissəsində yerləşən 500 və 300 kvadrat metr torpaq sahələri və Bakı şəhəri Xətai rayonu Rəsul Rza küçəsi məhəllə 2942 ünvanda yerləşən 300 kvadrat metr olan qeyri yaşayış sahəsidir. Qeyd edək ki, Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov 2021-ci ilin fevralında Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. Aparılan yoxlamalar zamanı onun həmin nazirliyin müxtəlif ərazi şöbələrinin rəhbərlərinin hər birindən 10 mindən 30 min manata dək külli miqdarda təkrar rüşvət almasına əsaslı şübhələr müəyyən edilib. Səlim Müslümov Cinayət Məcəlləsinin 308.2-ci, yəni ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə 311.3.2-ci və 311.3.3-cü maddələri ilə, yəni təkrar külli miqdarda rüşvət alma ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda onun cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılır.